biz növbəti qonaqlarımızla da çox maraqlı bir mövzuda söhbət açacağıq. Belə ki, aslında dünən biz başladık bu mövzunu ve bugün yeniden devam eden suallarınız oldu ki, bu mövzuda istedik bir daha mütəxəssislərin fikrini araq. Damar cərrahiyyəsi, damarda yaranan problemler, bu problemlerin yaranmasında risk grupunda olan şəxslər, problemin həllində müasir damar cərrahiyyəsinin bizə təqdim etdikleri mövzusunda istedik söhbətimizi devam etdirək ve bu mövzuda qonaqlarımız Grand Hospital'dan dəvət alıblar. Grand Hospital Vena Lazer Varikoz Damar Mərkəzinin mütəxəssisləri damar cərrahı Ceyhun Hüseyin ve fliboluk ve doktor uzun mütəxəssis Final Hanım Cəhfərovadır. Buyurun doktor, doktorlar. Sizin adınız Fidandır. Fidan, bəli. Hoş gördük. Salam. Doktorla görüşmüşük biz bir dəfə artıq. Buyurun biz keçək bizim bu köşəmizə, çünkü görüntülərimiz olacaq bildiyim qədərilə. Ve biz, aha siz o tərəfdən dayanacaqsınız. Ve biz bugün təbii ki damar cərrahiyyəsindən danışırıq. Müasir damar cərrahiyyəsi çox inkişaf edib, bilirəm. Və nə gözəl ki, bütün bu problemleri biz bir mərkəzdə həll edib, artıq normal həyatımıza qaldığımız yerdən davam edə bilirik. Gəlin başlayaq, Vena Lazer Varikoz Damar Mərkəzi. Grand Hospital'ın neçinci mərtəbəsindədir? Beşinci mərtəbəsindədir. Bizə bugün nə təklif edir? Müasir damar cərrahiyyəsinin yenilikləri haqqında istəyərdim, biz məlumat verək. Tutu xanım, təşəkkür edirəm. Həm sizə, həm verilişə. Deməli, bizim sahəmiz əslində flebologiya sahəsidir. Yəni damar cərrahiyyəsi də hətta ixtisaslaşıbdır. İki sahəyə bölünmüşdür. Bu venoz patologiyalar, yəni flebologiya sahəsi və arterial patologiyalara bölünür. Biz ancaq və ancaq venoz patologiyalarına məşğul oluruq. Görürsünüz, get-gedə ixtisaslaşma daha da artır. Daralır. Damar cərrahiyyəsi ümumi cərrahiyyənin bir qolu, özü də belə bir bölünmüşdür. Və bizim şöbəmiz Vena Lazer şöbəsi ixtisaslaşmış varikoz damar mərkəzidir. Varikoz damar dedikdə nə başa düşürük? Ümumiyyətlə nədir bu varikoz xəstəliyi? Niyə yaranıb? Niyə bu qədər artıb? Mən pultu da verim sizə, çünki bizim görüntülərimiz olacaq, səhv etmirəm. Nə üçün varikoz bu qədər geniş yayılmışdır? Hətta bir mərkəz bu problemlə məşğul olur. Bunun səbəbi odur ki, əvvəlcə venaların anatomiyası, fiziologiyası haqqında bir məlumat vereyim. Venalar bütün bədəndən, yəni istər yuxarı ətrafdan, istər aşağı ətrafdan, istər daxil orqanlardan, istər beyindən qanı ürəyə aparmaqla məşğuldur. Bu venoz damarlar. Bəs niyə genişlənir? Çünki qanın hərəkəti, fikir versəniz, aşağı ətraflardan yuxarı qalxdıqda bu yerin cazibə qüvvəsinin əksinə qalxır. Bunun bu cür hərəkəti üçün bir neçə mexanizm var və bu mexanizmlərdən biri də venaların daxilində olan qapaqlardır. Bu bir pərdələrdir, kəpənək qanadlarına oxşuyur. Biz bunu hətta ultrasəs müayinəsində də gözümüzdən görürük. Bu qapaqlar qanı yuxarı qovur, ürəyə doğru. Və təsəvvür edin ki, bu qapaqlar öz işinin öhdəsindən gəlmədikdə, yəni insanlar artıq bilirsiniz ki, artıq çəki, ofis işləri, yəni çox oturmaq, irsi meyilliklər və s. və s. bu kimi faktorlar əmələ gəlmişdir və bu faktorlar qapaqların işini pozur. Bu qapaqlar öz funksiyasının öhdəsindən gəlmədikdə qan ürəyə axmağa vəzinə, əksinə geriyə aşağı tərəfa axmağa başlayır. Və bu da müəyyən şikayətlərə səbəb olur. Yəni bizə müraciət edən pasientlərin əksər şikayətləri aşağı tərəflərdə olan ağrılardır. Yorğunluqdur, xüsusilə axşama tərəf artan, topuqda şişkinlikdir. Yenə səhər durduqda olmur, axşama tərəf artır. Gözlə görsənən varikoz damarlardır. Bunlar hamı görür. Yəni özündə də olmasa bir qonşusunda, yaxınlarında göy damarlar, ayaqda venalar, kapilyarlar və s. Bunlar hamısı varikoz xəstəliyin əlamətləridir. Yəni əgər belə bir şikayətlər olarsa da bu cür insanların əlbəttə ixtisaslaşmış şöbələrə müraciət etməsi vacibdir. Aydındır. Fidan xanım, mən sizə belə bir sualını da almaq istəyirəm. İlk öncə tamaşaçılarımıza əlaqə nömrəmizi xatırladım. 012-404-3115-də əlaqə nömrəmiz. Zəng edib suallarınızı canlı-canlı da həkimlərimizi ünvanlaya bilərsiniz. Və həmçinin həkim işi Instagram səhifəsinə də bu sualları ünvanlaya bilərsiniz. Ümumiyyətlə, varikoz xəstəliyinin təbii ki, öncə bu diaqnozu qoymaq lazımdır ki, sizdə doğrudan da varikoz xəstəliyi var. Müasir diaqnostika və müayinə üsulları nədən ibarətdir? Varikoz xəstəliyi ümumiyyətlə ilerlemiş formalarda adətən gözlə də görünür. Düzdür, pasientlər adətən hər hansısa bir şikayəti olduqda, ayağında varikoza xəs əlamətlər olduqda, hansı ki ağırlıqdır, yorğunluq hissidir, günün sonuna doğru şişkinlikdir və yaxud da gözlə görünən kapilyar damar torlarıdır, daha iri ölçülü damarlardır.
Adətən bu şikayətlərlə bizə müraciət edirlər və biz ilkin olaraq vizual baxışda təbii ki, sadəcə gözlə görə bildiyimiz əlamətləri izləyə bilirik. Lakin əsas olan, diagnostikada önəmli olan ayağımızda olan daxili damarlardır. Səthi və dərin venalara bölünürlər bunlar. Yəni, biz daxili damarları gözlə təbii ki, izləyə bilmirik. Bunun üçün mütləq olaraq rəngli Doppler müayinəsi həyata keçirmək lazımdır. Doppler müayinəsi biz şəkillərimizdə də indi az sonra görəcəyik. Doppler müayinəsində yəni, qorxulu, ağrılı bir şey yoxdur. Bəli, bu hal-hazırda görüntülərdir. Biz orada nələri yoxluyuruq. Doppler müayinəsi təxminən 10-15 dəqiqə müddətində aparılan, ayaq üstə aparılan bir müayinə üsuldur. Hal-hazırda görürsünüz. Bəli, pasiyent ayaq üstə. Ayaqda olan bütün dərin və səthi venaları biz müayinə vasitəsilə aşkar edirik. Hansı damar genişlənib, hansı damarların bir-biri ilə əlaqəsi var, gözlə gördüyümüz damarların daxildə bir kökü varmı, yoxsa sadəcə səthi damarlardırmı? Az öncə doktor qeyd elədi, qapaqların funksiyası necədir? Çünki biz bilirik ki, varikozda əsas səbəb qapaq çatışmazlığı, qapaqların düzgün bağlanmamağıdır. Onların hamısı Doppler müayinəsindən biz aşkar edirik. Həmçinin pasiyentləri də ən çox maraqlandıran ilkin növbədə soruşurlar, doktor, məndə tromb varmı? Çünki bilirik ki, həyat üçün təhlükəli bir fəsaddır varikoza xas olan. Həmin trombun olub-olmamağını, damarların keçiriciliyinin necə olmağını da biz Doppler müayinəsi ilə aşkar edirik. Ona görə hər hansısa bir pasiyentə varikoz diagnozu qoyub və düzgün müalicəni təyin etmək üçün mütləq olaraq Doppler müayinəsindən keçmək lazımdır. Çünki biz gözlə baxıb diagnoz qoysaq, təbii ki, yanıla bilərik. Ola bilər ki, biz... Qeyri-profesional olar. Tip bu qədər inkişaf etmişkən, bu qədər müayinə və diagnostika üsulları varkən, təbii ki... Gözlə diagnoz qoymaq biraz qeyri profesional olar və əziz tamaşaçılarımız, qeyd edim ki, qonaqlarımız Grant Hospitalını dəvət alıb, Vena Lazer Varikoz Damar Mərkəzinin dəyərli həkimləri Damar Cərrahı Ceyhun Hüseynov və Flibolog və Doppler üzrə mütəxəssis Fidan xanım Cəfərovadır. Suallarınızı 012-404-3115 nömrəsinə zəng edərək və ya həkim işi Instagram səhifəsini SMS vasitəsilə də ünvanlaya bilərsiniz. Ümumiyyətlə, Ceyhun doktor, sizə belə bir sual vermək istəyirdim ki, bir varikoz xəstəyinin olmasından, təbii ki, biz son olaraq görüntü olanda gedirik həkimə. Amma yenə də hansı şikayətlər varsa, bir damarlarımı yoxlatdırmaq vaxtıdır siqnalını alırıq biz. Maraqlıdır ki, ümumiyyətlə, klinikalara müraciət edən insanların 80%-ində bu artıq statistik sübut olunub, xroniki və not çatışmazlıq şikayətləri var. Təsəvvür edin ki, əhalinin 70-80%-ində bu şikayətlər var. Yəni, bu hansı şikayətlərdir? Aşağı ətraflarda olan yorğunluq hissi, aşağı ətraflarda olan axşama tərəf topuqlarda şişkinlik, gecə qıc olmalar, baldır əzəllərində olan qıc olmalar, gözlə görünən aşağı ətrafda venaların genişlənməsi. Hər hansı bir, məsəl üçün, pasiyentlər vardır ki, biz müşahidə etmişik, bunlarda irsi meyillik olur. Deyək ki, özü gəldikdə, qohumları da onunla müşahidə etdikdə, soruşduqda görürsünüz ki, qohumlarında da var. Məsəl üçün, cavan bir insana baxırıq, müayinə edirik, yanında anası əyləşibdir. Soruşuruq anasından, sizdə də damar genişlənməsi varmı? Deyir, bəli, var. Deyir, var, amma mən artıq yaşlıyam. Siz nə üçün müraciət etmək istəmirsiniz? Deyir, mənim yaşım keçibdir. Əksinə, yaş ötdükcə, yəni bu xroniki venoz çatışmazlıq, bu varikoz xəstəliyi xroniki venoz çatışmazlığı ancaq bir formasıdır. Yəni bu adından görsəndiyi kimi xroniki prosesdir və yaş ötdükcə daha da ağırlaşma gedir. Dəridə ləkələr əmələ gəlir, dəridə trafiki xorolar əmələ gəlir. Genişlənmiş venalarda geci tezi tromboflebit inkişaf etməyə başlayır. Artıq o venalar bərkiyir, qızarır. Müəyyən vaxtdan sonra hətta həyatı qorxulu ağırlaşmalara gətirib çıxarır. Həqiqətən də yaşlı insanları müraciət edəndə daha ağır formalara biz rast gəlirik. Yəni, bu həyatda geri dönüşü olmayan problemlər belə yarada bilər. Bunun üçün də vaxtında müayinə və müalicə təbii ki, vacibdir. Biz bunu hər zaman deyirik. Və Fidan xanım, siz istəyərdim biraz biz son illərin, son bir 5 ilin deyək mi, yoxsa daha mı ərkən dəbdə olan bir anlayışı, bir ifadəsi skleroterapiya haqqında danışaq.
Diyetologiyada ən populyar brokolidir. Damar cərrahiyyəsində də skleroterapiya çox populyar bir sözdür. Buyurun, dəbli olan sözdür. Mən yəni düşünürəm ki, skleroterapiya dəbli olan yox, çox işimizə yarayan. Flebologiyada yəni bizim əlimizdən tutan bir müalicə metodudur. Effektiv müalicə metodudur təbii ki. Son zamanlar biz köpük skleroterapiyasından istifadə edirik. Ümumiyyətlə, skleroterapiya nədir? Orta ölçülü və kiçik ölçülü damarların aradan qaldırılmasında istifadə olunan bir müalicə üsuludur. Skleroterapiya bizim videomuz olacaq, zəhmət olmasa. Aha, görüntü gələcəyindir. Görüntümüzü izləyək. Ki, skleroterapiya proseduru necə aparılır? Buyurun, doktor, görüntü artıq ekrandadır. Skleroterapiya metodu necə aparılır? Prosedur təxminən 15-20 dəqiqə çəkən bir prosedurdur. Xüsusi damarın içərisində kiçik iğnələr vasitəsilə xüsusi preparat yeridilir. Həmin bu preparat damarın daxilinə təsir göstərərək kiçik ölçülü və orta ölçülü damarların müəyyən müddətə sorulub gətirməsinə çıxarır. Həmin damarlar sorulduqdan sonra yerində hər hansı bir iz qalmır. Qeyd edim ki, prosedurun olunmasına, belə deyim, hər hansı bir pasiyent hazırlıq tələb olunmur. Prosedurdan sonra da yataq rejimi tələb olunmur, pasiyent günlük həmin həyatına davam eləyə bilər. Sadəcə olaraq prosedurdan sonra müəyyən bir müddətə xüsusi damar coraplarını geyinmək lazımdır. Prosedur seanslar şəklində olunur. Seanslar öncə müayinə olunur pasiyent, əlbəttə ki, Doppler müayinəsi ilə daxili damarlar yoxlanır. Əgər daxildə hər hansı bir problem yoxdursa, səhti damarlardırsa, bu müalicəni başlamaq təbii ki, olar. Proseduralar 15-20 dəqiqə çəkir. Çox sual verilir, ağrılıdır mı? Çox ağrılı bir proses deyil təbii ki, bu həm də individualdır. Adətən çox cüzi göynəmək kimi hiss oluna bilər. Belə deyim, çox pasiyent heç bir ağrı hiss eləmir. Çünki istifadə elədiyimiz iğnələr həddən artıq kiçik, ultranazik ölçüdə, kiçik ölçülü iğnələrdən istifadə edirik. O zaman belə bir sual meydana gəlir. Bu corabları geyiniriksə, fəslin fərqi var mı? Hansı fəsildə bu skleroterapiya prosedurunu etsək daha düzgün olar? Proseduran olunmasına görə fəsilin heç bir əks göstərişi yoxdur. Hər fəsildə eləyirik, təbii ki, yayda da eləyirik. Çünki, məsələn, yayda müəllimələr ən çox yayda bizə müraciət eləyir. Düşünürlər ki, indi işim yoxdur, rahatdır mənim üçün. Hal-hazırda müalicə elətdirsəm daha yaxşı olar. Yəni, heç bir fərqi yoxdur. Corab təbii ki, geyinilir, amma onu qeyd edeyim ki, coraplar çox incə, nazik, estetik, günlük xanımlarımızın istifadə etdiyi coraplara bənzəyən varikoz corapları artıq mövcuddur satış. Bəli, yəni heç bir problem törətmir. İlin hər bir fəslində oluna bilər prosedur. Amma məncə indidən elətdirin ki, çimərlikdə biraz acıq verə bilərsiniz ətrafdakı digər xanımlar ki, mənim ayağımda damarlar yoxdur. Təşəkkür edirəm ətrafın məlumat üçün Fidan xanım. Əziz tamaşaçılarımız, siz bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, 404-3115 nömrəsinə zəng edə bilərsiniz və ya həkim işi Instagram səhifəsində öz suallarınızı SMS vasitəsilə də yazıb göndərə bilərsiniz. Biz skleroterapiyanı gördük necə aparılır. Çox rahat, əlverişli bir prosedurdur. Ceyhun doktor, mən istəyərdim, biz cərrahi müalicəsindən danışaq. Cərrahi müalicəsində də bu qədər irəliləyiş, bu qədər avantajlarımız varmı? Və hansı məqamda artıq skleroterapiya deyil də cərrahiyə deyirsiniz? Əlbəttə ki, cərrahiyə, mən 98-ci ildən damar cərrahisində məşğulam, flebologiya sahəyində. Mən öz təcrübəmdə deyə bilərəm ki, bu günlərim cərrahiyə çox qabağa getmişdir. Baxın, müraciət edən insanlara soruşduqda ki, nə etmək lazımdır və eşitdikdə ki, bunlara əməliyyat lazımdır. Çox insan 10 nəfərdən 9-u kəskin olaraq etiraz edir və əməliyyat olunmaq istəmir. Bunu insanlara başa düşmək olar. Çünki əməliyyat, belə deyək, insanların fikrində nə ilə qalır? Bu ağrılı bir prosedura, əməliyyatdan sonra uzun müddətli bərpa dövrü, insan işindən gücündən olur. Hər hansı bir gələcəkdə fəsad verə bilər əməliyyat, deyək ki, bu insanlar belə düşünür ki, yeriyə bilməzlər və s. və s. Amma bu günlərim artıq müasir texnologiyalar imkan verir ki, bu əməliyyatı təhlükəsiz, heç bir kəsi aparmadan, yəni fikir verin, ayaqda heç bir iz qalmır. Əvvəllər, əgər biz varikoz damarı götürürdüksə də, yerində, deyək ki, çapıq toxuması qalırdısa və bəzən qadınlar sual verirdi ki, doktor, nə fərqi oldu? Yəni, əvvəl də ayağım görkəmi yaxşı deyildi, indi də. Artıq bugün deyə bilərik ki, bu müasir texnoloji əməliyyatlar, az invaziv əməliyyatlar kəsisiz getmə imkan verir pasiyentlərə kömək etməyə.
Yani əməliyyatdan sonra heç bir iz qalmır, kəsik izi qalmır. Narkoz verilmir, bilirsiniz ki, insanların ən çox qorxduğu nədir? Narkoz, onun ağırlaşmaları və s. Pasientlərə yerli keyləşim altında çox təhlükəsiz bir üsulla əməliyyat icra olunur. Və ən əsası nədir ki, əməliyyatdan dərhal sonra, yəni təsəvvür edin ki, saat yarım tutaq ki, orta hesabla əməliyyat çəkirsə də, əməliyyatdan dərhal sonra 15-20 dəqiqə, yarım saat sonra pasient artıq evə qayıda bilir, öz ayağından. O zaman bizim Vəfa xanım telefon xəttindədir, rayonlarımızdan hər hansı birinə zəng edin. Görək, rayondan gələn xəstələr neçə gün sonra evinə qayıda bilər, bu sual dəqiq Vəfa xanım verəcək. Vəfa xanım, hər vaxtınız xeyir olsun. Salam xanım, hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayımdansız sualınızı ünvanlayın həkimlərimizə. Xanım, mən Evdar xanımam, xahiş edirəm sizdən. Yəni, təzə ana olmuşam. Mənim ayaqlarımda varikoz damarlarım çıxıb. Çox həddindən artıq çox pis vəziyyətdədir. Elə olur ki, xanım, səhər-səhər ayaqlarımı yerə qoyuram, dabanlarım ağrıyır, çox pis ağrıyır. O varikoz damardan ola bilər də, o ayaqlarımda ağrılar. Aha, bunun səbəbini öyrənmək istəyirsiniz, belə başa düşdüm. Bəli. Aydındır. Təşəkkür edirik Vəfa xanım zənginiz üçün. Və istəyərdim, baxın, belə bir şikayət və hamiləlik də əslində provokasiya edir bu problemi bildiyim qədər ilə. Fidan xanım, mənə suala cavab versin. Hamiləlik ilk öncə onu qeyd edeyim ki, biz danışa sual verə bilərəm mən xanıma, yoxsa artıq, yox, artıq əlaqəmiz kəsildi. Əlaqəmiz kəsildi, təəssüf ki. Soruşmaq istəyirdim ki, bu onun neçənci hamiləliyidir. Adətən varikoz xəstəliyi hamiləlikdən sonra bir üzə verir özünə. Əsasən xanımlarımızdan. İkinci hamiləliyidir. Bəli, ikinci hamiləliyidir. Mən düşünürəm ki, birinci hamiləlikdən sonra da hər hansı bir, yəni damarla bağlı onun şikayəti olmuşdur. Sadəcə adətən xanımlar göz ardı edirlər, düşünürlər hamiləliklərim bitsin, planlaşdırdığım qədər övlad sahibi olum, ondan sonra həkimə müraciət edərəm. Bu düzgün deyil, çünki əgər ayaqda varikoz xəstəlik varsa, hər hamiləlikdə bu proses daha da dərinləşir, daha da ağırlaşır. Yəni varikozun şaxələri artır, belə deyim, görüntü olaraq da ayaqda, həm də ağrılar olaraq, əlamətlər olaraq da varikoz daha da ağırlaşır. Xanımda olan, mən düşünürəm ki, hamiləlikdən sonra baş vermiş varikoz xəstəlikdir. Daban ağrılarının müxtəlif səbəbləri olur. Burada biz sinirlə də bağlı daban mahmızı deyirik, bununla bağlı da digər müayinələri aparmaq məcburiyyətindəyik. Ona görə yaxşı olar ki, müraciət etsin, həm xanıma rəngli Doppler müayinəsi olunsun, damarların vəziyyəti haqqında, yəni ətraflı məlumat əldə olunsun, həm də daban ağrılarının səbəbi, qeyd etdiyim kimi, müxtəlif olur. Bu yalnız müayinədən sonra dəqiq biz deyə bilərik. Əgər imkanı varsa müraciət edə bilər, təbii ki, yəni bunun üçün, müayinə üçün çox bir vaxt tələb olunmur. Yəni bir gün içində gəlib problemi həll edib gedə bilər. Fidan xanım, təşəkkür edirəm ətraflı məlumat üçün. Vəfa xanım da inşallah müraciət edər və tezliklə bu problemdən azad olar. Ceyhun doktor, biz əməliyyatdan sonraki dövrdən danışırdıq və sözümüz yarımçıq qaldı. Siz davam edək qaldığımız yerdən. Çünki monitora fikir versəniz, bu lazer əməliyyatından sonra və mini flebektomiya dediyimiz əməliyyatdan sonra pasientin görüntüləridir. Həqiqətən də sözümüzə qüvvət, heç bir ayaqda əməliyyatdan sonra iz qalmır və tez bir zamanda pasientlər öz normal həyatına qayıda bilir. Bu günlərin bilirsiniz ki, zaman çox sürətlə gedir və insanların vaxtı yoxdur, geçsin günlərlə, aylarla evdə uzansın və işdən gücdən qalsın və buna görə də çox insanları maraqlandırır ki, nə zaman onlar öz normal işinə qayıda biləcəklər. Biz adətən onlara 2-3 gün ərzində özünü qorumağı, yəni aktiv olurlar, evdə gəzirlər, küçədə gəzə bilərlər və 2-3 gün ərzində onlar işə çıxa bilirlər, qayıda bilirlər. Bax, bu çox vacib bir məqamdır. Doğrudan da müasir cərrahiyyə imkan verir ki, insanların həyat keyfiyyəti, yəni artsın, xroniki və not çatışmazlıqdan əziyyət çəkənlər qısa müddətdə öz normal işinə, gücünə qayıda bilsin. Əksər pasientlərimiz daha tez bərpa olunsun. Əksər pasientlərimiz əməliyyatdan bir həftə, 10 gün sonra kontrol baxışa gəlirlər. Yəni onlara biz dəvət edirik, təkrar müayinə aparırıq. Artıq onlarda yaxşılaşma qeyd olunur. Yəni şikayətlərin tamamilə aradan götməsi, azalması, onların öz razı qalmaqları və bunlar çox vacib şərtlərdir. Təbiidir ki, xroniki venoz çatışmazlığın adından görsəndiyi kimi yeni-yeni damarlar nə vaxtsa da əmələ gələ bilər. Bu, çox verilən suallardandır. Yəni, çox insanlar qorxur, deyir ki, əməliyyat olunmağa baxmayaraq, sonradan damar yenə çıxa bilər. Əgər belədirsə də, biz nə üçün bu əməliyyata gedək? Bu, əlbəttə, səhv fikirdir. Yadda saxlamaq lazımdır ki, varikoz damarların içərisində qan qatlaşır
Bu qatlaşmış qan, yəni belə deyək, tromba meyilli qan daim ürək damar sisteminə təzyiq göstərir. Və vaxt keçdikcə xroniki venoz çatışmazlıq, xroniki ürək çatışmazlığına aparır. Heç vaxtı izsiz ötüşmür. Yəni sırf kosmetik problem deyil. Çox ciddi bir sağlamlıq problemidir. Ve tamaşaçımız yazıb bizə, Fidan xanım, yazıblar ki, anadan gəlmə varikoz var sağ ayağımda. 5-6 il bundan əvvəl həkimlər deyirdi, əməliyyat olunsa yenə olacaq. 6 yaşında əməliyyat olunmuşam, yenə artım olub. İrsi deyil, yaşım 28-dir, 3-cü dərəcəli venoz çatmazlıqdır. Əməliyyat olar ya yox, deyə soruşurlar. Bəli, təbii ki, varikoz xəstəliyi anadan gəlmə və sonradan qazanılmış ola bilər. Əgər genetikada belə bir meyillik varsa, yəni pasiyentin doğulandan belə bir problemi varsa, gələcəkdə təbii ki, yeni damar genişlənmələri yarana bilər. Ancaq gələcəkdə yarana bilər deyə hal-hazırda olan xəstəliyi müalicə etməmək təbii ki, düzgün deyil. Mən düşünürəm ki, müayinədən sonra qərar vermək lazımdır. Əgər müayinənin nəticəsinə uyğun olaraq əməliyyat mümkündürsə, mütləq etmək lazımdır. Çünki varikoz xəstəliyinin belə deyim, müalicəsi hər hansı bir dərmanla, gelinlə bunu aradan qaldırmaq mümkün deyil. Əgər genişlənmiş bir damar aşkar olunursa və əməliyyata uyğundursa, mütləq olaraq əməliyyat olunmağı mən tövsiyə edirəm. Aydındır. Günay xanım telefon xəttindədir. Günay xanım, hər vaxtınız xeyir olsun. Gülər xanım, yaxşı. Gülər xanım, hər vaxtınız xeyir olsun. Salam. Buyurun, canlı yayındasınız, sualınızı ünvanlayın həkimə. Mən xanıma sual vermək istəyirdim. Deməli, mənim ayağımda nazik kapilyarlar çıxıb və mən həkimdə olmuşam, rəngli dotlər elətdirmişəm. Mənə dedilər, heç nə yoxdur. Yəni, damarlarda tutulma ya nəsə də bir qeyradır, heç nə yoxdur. Prosto damarlar bir-iki yerdən çıxıb, ona görə də mən ona istədim ki, güya estetik, belə pis görsəndiyinə görə mən onu yox elətdirmək istədim, amma məsləhət görmədilər. Niyə mən onu bilmək istəyirdim? Aydındır mı sual? Bəli, aydın. Gülər xanım, təşəkkür edirik zənginiz üçün. Buyurun, cavablandıraq. Daxildə əgər damar genişlənməsi aşkar olmayıbsa və sadəcə olaraq xanımı estetik olaraq narahat edən kiçik ölçülü kapillarlar varsa, skleroterapiya prosedurunu eləmək təbii ki, mümkündür. Mən düşünürəm ki, yəni burada hər hansı bir əks göstəriş yoxdursa, skleroterapiyaya uyğun müəyyən bir əks göstərişlər var. Hamiləlikdir, süd vermə dövrüdür, ayaqda açıq hər hansı bir yaradır, tromboflebit, tromboz dediyimiz xəstəliklər varsa, bu zaman skleroterapiyanı etmirik. Ancaq əgər ayaqda dərində damar genişlənməsi, tromboflebit yoxdursa, və digər şikayətlər yoxdursa, əks göstərişlər yoxdursa, təbii ki, skleroterapiyanı eləmək mümkündür. Mümkündür. O zaman Gülər xanım müraciət edir, siz baxıb dəyərləndirərsəm ilk öncə müayinə. Və bizim son 2 dəqiqəmiz var, səhv etmirəmsə. Mən istərdim, bir də təbii ki, xəstəlik varsa hamımız bilirik, həkimə getməliyik. Bəs nə edək ki, bu xəstəlik yaranmasın? Profilaksikası varmı? Necə aparılmalıdır? Profilaksikası təbii ki, var. İlk öncə özümüzdən asılıdır ayaqlarımızın sağlamlığı. Birincisi, əgər genetikamızda belə bir xəstəlik varsa və saydığımız əlamətlərdən hansısa birini ayaqda hiss eləyirsə, mütləq mütəxəssisə müraciət etmək lazımdır. Çünki nə qədər erkən aşkaralanarsa, müalicə o qədər rahat olur, effekt o qədər yaxşı olur. Profilaktik olaraq onu qeyd edeyim ki, artıq çəkidən uzaq olsunlar, hipodinamiyadan uzaq olsunlar. Bəli, çalışsınlar, dinamik həyat tərzi keçirsinlər. İş rejimi ilə bağlı çox ayaq üstə qalan, məsələn, iş rejimləri var və yaxud da oturaq olan iş rejimləri var. Bunlar hər ikisi varikoza düşmən pozisyonlar. Risk faktörüdür. Onlar profilaktik olaraq bu corabları geyinsələr olur mu? Mütləq. Onu qeyd edəcəm. Ən əsas profilaktikada birinci yeri varikoz corabları tutur. Bayaq da qeyd elədim. Düşünməsinlər ki, varikoz corabların geyinmək belə çətindir. Sadəcə olaraq gün içində heç olmasa, yəni risk faktoru olan müddətlərdə istifadə etsələr profilaktik olaraq varikoz xəstəliyindən qorunmuş olanlar. Aydındır. Mən sizə təşəkkür edirəm. Studiyamıza gəldi. Doktor, sizin əlavə etmək istədiyiniz nəsə varsa ki, kəlmədən eşidir. Çünki vaxtımız səhv etmirəmsə artıq bitir. Sizə təşəkkür etmək istəyirdik ki, bizə belə bir şərait yaratmışsınız. Və tamaşaçılarınıza təşəkkür edirəm ki, aktiv olaraq sual verdilər bizə. Təbii ki, hər kəs maariflənmək istəyir. Xoş bir veriliş oldu bizim. Təşəkkür edirik biz də sizə. Əziz tamaşaçılarımız, şəxsən mənim varikoz xəstəliyim olsa müraciət edəcəyim ünvan Elazar varikoz damar
mərkəzidir. Və sizin də əgər belə bir probleminiz varsa, Grand Hospital 5-ci mərtəbəsində yerləşən Mina Lazer Varikoz Damar Mərkəzinə müraciət edin. Qonaqlarımız isə mərkəzin damar cərrahı Ceyhun Hüseynov və fliboloq və Doppler üzrə mütəxəssis Fidan xanım Cəfərova idi. Və salam, bugünlük bu qədər. Özünüzə yaxşı baxın və ən əsası sağlamlığınızı sağlam ikən qoruyun. Salamat qalın.